Salam hörmətli izləyicilər. Biz yeni baxış ictimai nəzarət, nəzarət ettiği ve yeni ictimai nəzarət ettiği olarak bugün de bir çox insanları, yani 2000'e yakın insanları dövlətin üzərinə qaldırması barədə eşitdik. 4000 insanı ve çox kədərləndik. Biz Cənab Prezidentin çağırışından yaranmış təşkilat olarak həmin insanları belə deyək, güvəndiyi bir müəlliməni dəvət etdik bura. Yəni hamısı bura yerləş bilməyəcəyi üçün. Bildiyimiz qədər siz həmin ünvanda Məmmədova Zərifə Adil qızı, 50 il müəllimə işləmişəm. Ali təhsilli. Özüm də SSR-nin vaxtında Komünist Partiyasının üzvü olmuşam. 80-ci illərdə Kənd Təsərrüfat Nazirliyində də Adil qardaşlarmışam. 90-cı ildən sonra da olmuşam yapın üzvü. Yapın üzvüyəm. 2021-ci il iyunun 24-də qəflətən hücum çəkdilər bizim üstümüzə, binamıza. 5-6 kooperativ binada yaşayırıq biz. 103-cü bina, 105, 109, 111, 113 və 115. Bu 6 kooperativ binanın ortasında 42 sot yerdir da. Ancaq bu 1-ci aprel ayında, 21-ci ildə deməli gəldi Qaya şirkəti, tikinti şirkəti Qaya. 2942A şəkili də var idi. 2942A. Birinci bizim bu əraziyə, 32 sot olan ərazimizə 6 kooperativ binanın ortasında yerləşir. Bu da şəkilləri. Bu sən, amma bizim ünvanımız, indicə dediyim kimi, 2935A bir məhəlləsi, bina 103, 105, 109, 111, 113, 115. Ortada bizim 44-42 sot olan yerdə özümüz öz əziyyətimizlə, zəhmətimizlə qəşəy ağaclar salmışdıq, 560 ağac. Uşaqlar üçün, danışdıq çürürsünüz. Uşaqlar üçün biz orada stadion düzəltmişdik. Öz vəsaitimizlə, sakinlərin vəsaiti ilə. Sonra, buyurun, ağaclarımız, buyurun, baxın. Lap körpə uşaqlar üçün kaçeli deyirlər, onları düzəltmişdik. Bu qədər binaların ortasında, bu qədər ağaclarımızı 2024-cü il martın 1-də polislərin gücünlə, polisləri tökərək üstümüzə bu qədər ağaclar zəbt elədilər. İki günün içində, gecə gündüz, indiyənə qədər gecə də işləyirlər gündüzdə. Amma bizə icra hakimiyyətindən... Bəli, indi bayaq göstərdiyim şəkillər parkımızın əvvəlki şəkilləridir. İndi görün parkımızı nə günə qoyublar. Sultan Ye şirkəti. 2942G Sultan Ye şirkəti. Onların o sənədləri 17-ci ilin sənədidir. Hacıbala Abı Talıbovun vaxtında onun imzasından alıblar. Həmin ünvanda onlar binanı tikiblər də, təhvil veriblər də. Orada həmin ünvanda sakinlər yaşayır. Bizim ünvanımız ancaq 2935A1-dir. Bizim ünvandakı gəliblər, onlar 17-ci ili sənətində 4 il sonra, ki, bura da bizimdir, bura kintiyə veriblər. İndi bayaq göstərdiyim parkımızdan əsər əlamət qalmıq, buyurun. Darma dağını etdirər, parkımızı da, uşaqların stadionunu da, uşaqların kaçelisini də, ağaçlarımızı da məhv etdilər. Bu qədər haqsızlıq olmaz. Bu qədər haqsızlıq olmaz. İndi biz oturub dincəlməyə, nə biz, nə uşaqlarımıza yer yoxdur. 3 il yarımdır, hara şikayət edirik, heç bir qurum baxmır. Məhkəmələrə vermişik, məhkəmələr hələ qarmayıb, baxılmayıb. Amma onlar gəlib, martın 1-də girdilər bizim o balaca yerimizə. Heç olmasa bizim əməyimizə, zəhmətimizə heyfləri gəlmədi. Bir gün, bir gecənin içində stadionumuzu da söktülər, ağaçları da çarptılar, hara parda, neyinə də bilmirik. 4 dənə söhbətliklər düzəltmişdik, onları da məhv elədilər. Bu da bizim üstümüzə tökdükləri polislərin şəkilləri. Baxın,
Sakinlər çıxıb razılıq eləyəndə polislər binamızın sədri, kapitalik binaların JK Baxmır sədrini apardılar. Öz devirçi paltarında. Burada 3 qadın üstə 5 maşın polis, 25 polis gəlmişdi. Belə şey olar mı? Bu nə deməkdir? Biz nə vaxt, hansı ölkədə yaşayırıq? Necə olur ki, prezidentimiz 44 gündə mənfur ermənilərdən torpaqlarımızı ala bildi? Biz o 42 sot yerimizi, parkımızı polislərdə Xətai rayonu bilmirəm kimlər olaraq elə göstəriş verir. Biz parkımızı dağıtdılar, elədilər. Gecə gündüz də səhərə qədər işləyirlər. Bu düzgün deyil axı. Xətai rayonunda nə qədər polislər var idisə, gəlmişdilər bizim üstümüzə. Baxın. Baxın, bu qədər haqsızlıq olmaz axı. Yəni, Sultan Yeş şirkəti, nə bilim onların o tikinti şirkəti neçə nəfərdir? Və bu 6 kooperativ binada 4000-dən çox sakin yaşayır. Polislər gəlirlər, onları hədələyirlər, nə bilim, qorxudurlar. Nə qədər də imza toplamışdıq. 4000 sakinin yarısından çoxundan imzalar toplamışdıq. O 6 binanın altısından da, qızım. Buyurun, çəkə bilərsiniz. Bəs biz hara gedək? Biz öz ölkəmizdə nəyə görə biz o cür prezidentimiz, qəhrəman prezidentimiz 44 gündə şəhidlərin qanı bahasına, canı bahasına, ona qazilərimizin yaralarının hamı torpaqlarımızı ala bildi prezidentimiz. Biz o 42 sot yerimizi, parkımızı alamadıq, saxlayamadıq. Polislərin gücünlə bina tikilər. Özlə bizim o kooperativ binalar 82-ci ildən tikilib, ora biz köçmüşük. 42 ildir. Amma bunlar tikmək istədiyi bina 18 mərtəbəlidir. Həm də orada park, uşaq bağçası tikmək istəyirdilər 86-cı ildə. Su çıxdı. İndi də bunlar qazdılar, yenə su çıxdı. Buyurun. Bax, burada, bax, onlar yenə su çıxdı. Amma yenə də tikirlər, yenə də davam edirlər. Gecə gündüz bizim rahatlığımız yoxdur. Biz 4000 sakinin günahımız nədir? Hara gedirik? Prezident aparatına, hər yerə ərizə yazmışıq, telegramlar vurmuşuq. Heç kəs bizim şikayətimizə baxmır. Məhkəmələr, onların sənədləri, saxta sənədlərinə, o baxırlar, bizim düzgün sənədlərimizə baxan yoxdur. Biz özgə neyiniyik, hara gedək? Prezidentimizə nə qədər telegramlar vurmuşuq, ərizələr yazmışıq, qəbulunda olmuşuq. Zeynal Mahdəliyevin qəbulunda olmuşuq prezidentimizin köməkçisi 21-ci ildə. O yenə icra başçısına zəng elədi Rafiq Quliyevə. Rafiq Quliyev 21-ci il iyunun 24-də biz yolu bağladıq, magistral yolu. Rafiq Quliyev də gəlmişdi, Fövqəladə Hallar Nazirliyi də gəlmişdi. Bizə o boyda cəmaatın, millətin içində söz verdi ki, burada biz sizə park düzəldəcəyik. 3-4 ay keçəndən sonra yenə başladılar gəldiklər bizi narahat eləməyə. Ay, bura bizimdir, burada biz bina tikəcəyik, nə bilir, nə qədər nə vermişik. Belə olmaz axı. Prezidentimizə gedib çatmır. Nə telegramlarımız, nə məktublarımız, nə şikayətlərimiz. Əziz prezidentimiz, xahiş edirik. Nə olar, bir deyin görək. Bunlar neçə dəfə biz yazmışıq telegramda ki, komissiya təşkil edirik. Onları da sənədli yoxluyur, bizimkiləri də. Bizim günahımız nədir? Bu qədər təhqir oluruq polislər tərəfindən. 2 gün mən polislər, martın 1-i 24-cü ildə ora girəndə bizim əraziyə də, 2 gün məni qoymadılar evimdən çölə çıxmağa. 2-3 qadın polisləri səhərdən axşama kimi, gecə səhərə kimi orada durdular ki, mən çıxmayayım. Axır çörəyim yox idi. Bacıma demişəm ki, ay bacı, get mənə çörək al gətir. Mən nə edəmişəm? 50 il müəllim işləmişəm, Komünist Partiyasının üzvü olmuşam. İşlədiyim məktəblərdə partkom olmuşam. Nazirlikdə işləyəndə məni evi çotuna götürüblər, adil qadr, rus dili müəllim olmuşam. Bu nə deməkdir? Bu nə biabırçılıqdır? Belə şey olar. Bizim birinci dəfə ki, belə iş oynayaraq çıxardırlar. Axı biz Kubinkanın o daxmalarında yaşamırıq. Öz pulumuzla evlər tikdirmişik 80-ci illərdə. Köçmüşük, orderimiz də var həmin ünvana. Ünvanımız 2935A 1 məhəlləsi. Binalarımızın qabağında hamısını yazıblar onda. Bunlar nə tədilə? Yox, onları sən. Hətta biz martın ikisində, onlar biri girmişlər. Çəkiliş elədik, Xəzərdən gəlmişlər, Xəzər TV-dən. Orada gediblər icra hakimiyyəti. İcra hakimiyyətinin muavini deyib ki, onların sənədləri var. Onların sənədləri varsa çarşınlar ortaya qoysunlar. Biz necə ki çıxardıq, qoyuruq ortaya sənədlərini. Onların sənədləri olsa belə, biz onu da bilirik, hamı
Çoxu sakinlərimizi çox